Dostlar, hər kəsə maraqlı olan bir Fox'un sirrini açacağım sizə. Siz də göstərə bilərsiniz. Baxın, 1 manat pul var əlimdə. Hər tərəfini göstərirəm. Əllər də boş. Və bunu bükürük bu formada. Bəli. Gördüyünüz kimi 100 manata döndü. Bu Fox'un sirri nədir? Əslində bizə 2 pul lazım olacaq. Bəli. 1 manat və 100 manat. 1 manatı əlinizdə bu formada saxlayırsınız möhkəm. Heç ara buraxmırsınız. Və 100 manatı da karantin bitənə qədər bala-bala xərcləyib yeyirsiniz.